Hərbi infrastrukturun yenilənməsi işlərinin daha keyfiyyətli aparılması məqsədilə Türkiyə Respublikasından Naxçıvan Muxtar Respublikasına xüsusi tikinti inşaat texnikaları gətirilib. Müdafiə Nazirliyinin məlumatına görə Azərbaycan Respublikası hökuməti ilə Türkiyə Respublikası hökuməti arasında hərbi maliyyə əməkdaşlığı haqqında sazişə əsasən ötən ildən başlayaraq qardaş ölkədən Naxçıvan Muxtar Respublikasına yeni texnikaların gətirilməsinə başlanılıb. Tədbirlərin davamı olaraq yeni texnikaların növbəti hissəsi əlahiddə ümumqoşun orduya təhvil verilib. Əlahiddə ümumqoşun orduda hərbi quruculuq, tikinti, inşaat və yol tikintisində istifadə olunması üçün qardaş Türkiyə Respublikasından yeni texnikalar gətirilərək istifadəyə verilib. Təhvil verilən texnikalar müasirliyi və öz texniki xüsusiyyətləri ilə seçilir. Bu da quruculuq işlərinin tez bir zamanda və daha keyfiyyətlə görülməsinə şərait yaradacaq. Daha ətraflı oxu azın təqdim etdiyi növbəti materialdır.